Muaz rədiyallahu anh deyir ki, cənnət əhlinin həsrətini çəkdiyi, yəni peşman olduğu yeganə bir şey olacaqdır. Onlar bir şeyin həsrətində olacaqlar. Başqa bir şeyin yox. O da nədir? Keçirdikləri hər hansısa bir vaxtın Allahı zikr etmədən keçirilən bir vaxta peşman olacaqlar. Hər hansı bir vaxt ki, dünyada olarkən onlarda Allahı zikr etmədən keçib, yalnız ona peşman olacaqlar. Subhanallah.